Ukrayna Silahlı Qüvvələri Kherson Vilayet Administrasiyasının binasına raket zərbəsi indirib. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Məlumata görə hadisə zamanı binada müşavirə keçirilirmiş. Raket zərbəsi nəticəsində Əmək Departamentinin rəhbəri yaralanıb, sürücüsü isə ölüb. Telegram kanallarında yayılan kadrlarda partlayışdan sonra binadan çıxanlar arasında hərbçilərin olduğu da görünür. Потом доложишь мне что-то. Последствия выбиты стекла рядом со зданием военно-гражданской администрации.